Dayanıqlıq və təbii ki, Operativ Sosial Təminat Agentliyi və DOST Mərkəzinin könüllü fəaliyyətinin təşkili prosesi Gənc DOST proqramı çərçivəsində davam edir. İlkin mərhələdə 142 müraciət qeydə alınıb. Onlardan 45 nəfəri müsahibəyə dəvət edilib. Ətraflı təbii ki, növbəti video materialdadır. Hörmətli izləyicilərimiz, ekranlara yaxın əyləşin və süjetimizi də izləyək və düşünürəm ki, DOST Mərkəzinin fəaliyyəti olduqca geniş və çox şaxəli şəkildədir və nəticə etibarı ilə bu xidmət nəticə itibarından tamaşaçıya və tamaşaçıya deməyim, sadəcə vətəndaşa birbaşa olaraq xidmət göstərir. Buyurun, izləyək. Müsahibə mərhələsindən uğurla keçən 20 gənc artıq DOST könüllüsüdür. Onlar hələ ki Dövlət Sosial Müdafiə Fondunun qəbul mərkəzində vətəndaşlara xidmət göstərirlər. Sonrakı mərhələdə isə öz fəaliyyətlərini DOST mərkəzlərində davam etdirəcəklər. Bundan başqa DOST könüllüləri xeyriyyə aksiyalarında, sosial layihələrdə də iştirak edəcəklər. Könüllülərin seçim mərhələsinə gəlincə, DOST könüllülərin seçilməsi zamanı isə onların bu və ya digər sahə üzrə bilik və bacarıqları qiymətləndirilir və həmçinin onların şəxsi keyfiyyətlərinə böyük önəm verilir. Bizə müraciət edən vətəndaşlar cəmiyyətin ən həssas təbəqəsinə aid olan hissəsidir. Yəni onlar xüsusi qayğıya ehtiyacı olan, köməyə ehtiyacı olan insanlardır və buna görə də onlarla davranış zamanı nəzakətlik prinsiplərinə xüsusi önəm verilməlidir və verilir də və bu insanlar, DOST könüllüləri ilk növbədə insanları dinləməyi, anlamağı bacarmalıdırlar. Agentliyin mətbuat katibi əlavə etdi ki, müsabiqə mərhələsində namizədlər üçün heç bir məhdudiyyət yoxdur. Gənclər, tələbələr, fiziki məhdudiyyəti olanlar, bir sözlə yaşından asılı olmayaraq hər kəsin DOST könüllüsü kimi fəaliyyət göstərmək imkanı var. DOST könüllüləri arasında hətta təqaüd yaşında olan insanlar da ola bilərlər və həmçinin fiziki məhdudiyyətli insanlar da olacaqlar ki, biz bununla cəmiyyətə bir mesaj vermək istəyirik ki, bu insanlar da cəmiyyətin tam hüquqlu üzvləridirlər və onların da vətən üçün, Azərbaycan üçün, insanlar üçün faydalı ola bilmək imkanı olmalıdır. Seçilmiş könüllülər burada fəaliyyət göstərməklə təcrübə qazanırlar. Onlara müxtəlif xidmətlər üzrə təlimlər keçirilir. Hətta könüllülük fəaliyyətini uğurla başa vuran ən yaxşılar gələcəkdə DOST işçisi olmaq şansı qazana bilərlər. Könüllü kimi mərkəzdə işimiz vətəndaşların məlumatlandırılması, onların növbələrin verilməsi, növbət mədəniyyətinin formalaşdırılması, vətəndaşlardan narazılıq və razılıq anketlərinin götürülməsindən ibarətdir. DOST mərkəzi uğurlu karyera üçün məncə ən gözəl yerlərdən biridir ki, burada biz vətəndaşların qəbulu sahəsində bir çox şeylər, məlumatlar əldə edirik. Vətəndaşların qəbulu sahəsində də keyfiyyətli xidmət göstərməyimizi burada öyrənirik. Qeyd edək ki, könüllülük xidmətinin təşkili Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi arasında qarşılıqlı əməkdaşlığa dair memoranduma əsasən həyata keçirilir. Aynur Etibar qızı, Rüfət Əliyev, Lider TV.